Azərbaycan Respublikasının baş naziri Ələsədov mərkəzi və yerli icra hakimət orqanlarının və dövlət qurumlarının rəhbərlərinə məktub göndərib. Məktubda dövlət qurumlarının rəhbərlərinə koronavirus infeksiyasına qarşı mübarizənin təşkil edilməsinin təmin etmək və icrasına ciddi nəzarət edilməsi ilə bağlı tapşırıqlar yer alıb. 1. İnzibatların, müşavirələrin və toplantıların yalnız telefon rabitəsi, mobil və internet vasitəsilə keçirilməsinə üstünlük verilsin. 2. Mümkün olduğu halda əməkdaşların məsafədən işləmələri məsələsinə baxılsın. 3. 60 yaşdan yuxarı şəxslərin və ötəsində ac yaşılı uşaq olan qadınların işə davamiyyətinə düzəlişli şərtlər tətbiq edilsin. 4. İşçilərin və onların ailə üzvlərindən birinin qrip, soyuqdəyməyə halsızlıq və digər bu kimi halları olduğu təqdirdə həmin işçilərin işə çıxması qadağan edilsin. 5. Xüsusi zərərət olduğu halları istisna olmaqla bütün ehtiyatlar tədarrürilsin. Əzami təxssüsü zərərət olduğu hallarda razılıq alınması məqsədi ilə dövlət orqanlarının və qurumlarının rəhbərləri tərəfindən operativ qərar qəhə əsaslandırılmış rəsmi müraciət edilsin. 6. Həməkdaşların xarici ölkələri rəsmi səfərləri təyindirilsin. 7. Vətəndaş qəbulu ilə əlaqədar aşağıdakı qaydalara riayət edilsin. Qəbul otağında vətəndaşların qrup və fərdi sürətlə qəbulları təxirə salansın. Yerlərdə səyyar qəbulların keçilməsi təyindirilsin. Vətəndaşların müraciətlərinin fasiləsiz qəbulu Yalnız elektron və telefon rabitəsi vasitəsiləyyata keçilsin. Bu məqsədlə hər orqan və qurumda elektron və telefon əlaqə ünvanları və nömrələri müəyyənilsin. Həbələ qənar xətlərin fasiləsiz fəaliyyəti təmin edilsin. Vətəndaş müraciətlərinin yalnız elektron və telefon vasitəsi ilə qəbul edilməsi məqsədi ilə hər orqan və qurumda məsul əməkdaşlar müəyyənilsin. Mümkün olduğu halda vətəndaşlara səyyar xidmətlərin göstərilməsi təşkil edilsin. Göstərilən tədbirlər barədə vətəndaşların məlumatlandırılması Təmin edilsin. Mərkəzi və yerli icraçı mətoruqanlar, dövlət qurumları və vətəndaşlar müraciətlərinə xüsusi həssaslıqla yanaşdınlar. Əməkdaşlara sosial məsuliyyətli davranmaları, xüsusi zərərət olmadan digər şəxslərlə təmasda olmamaları və virusun yayılmasının qarşısının alınmasına dəstək olacaq hər cür ehtiyat tədbiri görmələri tapşığılsın. Yuxarıda qeyd olunan müddəalar hüququ mühafizə və hərbi xidmət orqanlarına, dövlət əhəmiyyətli və həyat təminatı obyektlərinə fasiləsiz iş rejimində fəaliyyət göstərən müəssisələrə Səhiyyə və digər tibbi məsələlərin işçilərinə şamil edilir.